Prezident İlham Əliyevin regionların sosial-iqtisadi inkişafına, abadlıq quruculuq işlərinin aparılmasına göstərdiyi diqqət və qayğının nəticəsi olaraq Sumqayıtda infrastruktur və sosial layihələr uğurla həyata keçirilir. Bu bir faktor ki, şəhərin müxtəlif ərazilərində aparılan tikinti quruculuq işlərinin şahid olmaq olar. Şəhərdə yol nəqliyyat infrastrukturunun da inkişafı diqqət mərkəzində saxlanılır. Şəhər icra hakimiyyətində hazırlanan xüsusi proqram çərçivəsində mikrorayon və məhəllə daxili yollar, eləcə də təmirə ehtiyacı olan prospekt və küçələr mərhələli şəkildə təmir olunur. Hazırda şəhərin 6-cı mikron ərazisindəki yola asfalt döşəməsi vurulur. Müasir yol nəqliyyat sisteminin yaradılması istiqamətində həyata keçirilən tədbirlər şəhərin sosial-iqtisadi inkişafını özündə əks etdirir. Məlumat üçün bildirək ki, şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcovun tapşırıqlarına əsasən şəhərdə bütün mikrorayon və məhəllələrə asfalt örtüyü döşənəcək. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.